Fermerlərlə kənd təsərrüfat texnikası təchizatçıları və maliyyə qurumları ilə tanış etmək, eləcə də texnika satışı şərtləri barədə məlumatlandırmaq məqsədi ilə mayın 20-sindən iyunun 15-inə qədər 6 rayonda Şəmkir, Bərdə, Şəki, Ucar, Quba və Masalda texnika yarmarkaları təşkil olunacaq. Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Kredit və İnkişaf Agentliyinin təşkil edəcək ilk yarmarka Şəmkirdə olacaq. Yarmarkada 20-dən artıq texnika təchizatçısı ilə yanaşı banklar, lizinq və sığorta şirkətləri öz məhsullarını təsərrüfat sahiblərinə və fermerlərə təqdim edəcəklər. Məqsəd texnika təchizatçılarının ofis və bazarlarına getmək, araşdırma imkanı olmayan kiçik və orta fermerləri təchizatçıların təqdim etməkdə olduqları kənd təsərrüfatı avadanlıqları ilə öz yaşadıqları regionda tanış etməkdir. Samox Respublikada üzümçülük ənənəsi olan regionlardan biridir. Rayonda son illərdə üzümçülük sahəsi sürətlə inkişaf edərək bağlar genişləndirilib. Bu il Samoxlu fermerlər 1025 hektar sahədə üzüm becəriblər ki, hal-hazırda bağlarda qızğın iş gedir. Samoxlu fermer Rafiq Quliyev dövlətin dəstəyi ilə üzümçülüyün inkişafına öz töhfəsini verib. 5 il bundan əvvəl 60 hektar üzüm bağı salıb, bəhrəsini də görür. Bu il daha 2,5 hektar sahədə üzüm bağı salıb. Özünün ixtisasçı aqronom olması və 40 il bu sahədə çalışması fermerin işinə yarayıb. Ötən il bol məhsul əldə edərək yaxşı gəlir götürüb. Bu il də bol məhsul gözləyir. 60 hektar üzüm sahəmiz vardı. Bu bağların hamısı məhsuldar bağlardır. Bu il təzə 2019-cu ildə üzüm istehsalını artırmaq üçün 2 hektar yarım sapravi sortu üzüm əhmişi, hansı ki bu sortda Fransa sortudur. Bütün aqrotexniki tədbirləri ardıcılıqla yerinə yetirmişik, kəsimi, qrup damanı vaxtında aparmışıq. Samoxlu üzümçülər ötənir becərdikləri 1025 hektar bağdan 9000 tondan çox məhsul yığıblar. Hər hektarın məhsuldarlığı orta hesabla 90 sentnerə yaxın olub. Bu il məhsuldarlığı daha da artırmaq məqsədilə aqrotexniki tədbirlər həyata keçirilib. Becərilən üzüm bağlarının 465 hektarında isə məhsuldar texniki sortlar əkilib. 80 hektar üzüm bağım var. Keçən yaxşı məhsul götürmüşük, hektara 10 ton, 1000 tona yaxın üzüm tədarük eləmişik. Təxminən 10 il əvvəl becərilməyən bu torpaq sahələrində indi üzüm bağları salınıb. Üzümçülüyün inkişafı isə ətraf kəndlərin sakinlərinin işlə təmin olunmasında mühüm rol oynayır. Onlar budamadan başlamış yığımın sonuna qədər bağlarda il boyu işləyirlər. Hazırda da iş başındadılar. Onlardan bəri işə başlamışıq. Birinci başlamışıq, bel vurduq. Beldən sonra quru kəsmə. Quru kəsmədən sonra quru bağlama elədik. Ondan sonra başladıq, indi toxa vururuq. Toxadan sonra da qarasını vuracaq, haramını vuracaq. Dövlət tərəfindən üzüm bağlarının becərilməsinə görə hər hektara 50 manat subsidiya verilir. Bundan başqa, fermerlər mineral gübrələri və kimyəvi maddələri güzəştli şərtlərlə əldə edirlər. Bütün bunlar da fermerlər üçün əlavə dəstək və stimuldur. Əhməd Qədiroğlu, Sakit Ocaqlı, Arzu Xəlilova, xəbərlər. Respublikanın bərəkətli torpaqlara sahib İmişli rayonunda bu il 54.291 hektar sahədə müxtəlif kənd təsərrüfatı bitkiləri əkilib. Rayon fermerləri taxıl, pambıq, şəkər çuğunduru və digər yem bitkiləri sahəsindən yüksək məhsuldarlıq götürmək üçün əzmlə çalışırlar. Bol məhsul üçünsə suvarma suyu ilə təminat da vacibdir. İsti havalar təsərrüfatlarda suvarma işlərini labüd edir. Hazırda sahələrdə aprel ayından əkilən pambığın birinci suvarma mərhələsi yaxınlaşır. Pambıqçılar deyir ki, havalar isti keçərsə, çiğidin inkişaf dövrü də yaxşı olar. Çıxış alınan sahələrin hazırki vəziyyəti fermerləri qane edir. Mən özüm əsasən pambıqçılıq, taxılçılıq, yonca əkinləri ilə məşğul oluram. Əkinçilikdə əsas nailiyyət qazanmaqdan ötürü birinci növbədə su ilə təmin olunma məsələsi əsas şərtlərdən biridir. Pambıq sahəsində vaxtında araç işləri boşa çatdırılmış, axlar, bərələr demək olar ki, hamısı lillərdən təmizlənmişdir. Bütün sahələrə suvarma işi təşkilatı təmin olunmuşdur. Bu il İmişli rayonunda 54.291 hektar sahədə taxıl, pambıq, şəkər çuğunduru, qarğıdalı və digər kənd təsərrüfatı bitkiləri əkilib. Aran zonası olduğu üçün bütün əkinlər suvarılan torpaqlarda həyata keçirilib. Əkin sahələrinin su təminatı 1173 kilometr uzunluğunda suvarma kanalları vasitəsilə həyata keçirilir. Bunlar əsasən mənbəyini Araz çayı və Yuxarı Qarabağ kanalından götürən Boz Təpə, Qızıl Arx, Köhnə Rəsul Arx, Cənub Muğan, Rəsul Arx, R2 Arazyanı kanallarıdır. Keçən il susarıdan körlük çəkməyən fermerlər bu ilki vəziyyətdən də narazı deyirlər. Yenə suyumuz boldur,
yenə taxılımız, pambığımız, hər bir şeylik göz qabağındadır, hər şeyimiz. Birinci becərməmiz gedir pambığın, taxılın ucu, dən soyun vururuq, yekunlaşır ucu, bir gün səhər piçinini aparacaq. Hər şeyimiz yaxşıdır, belə canla başla da işləyirik, ürəklə işləyirik də. Çünki bilirik ki, burada xeyrimiz var, gələcək dolanışacağımız üçün əla zəmin yaranır. İmişli də bu ilin 4 ay ərzində ümumilikdə 196 km uzunluğunda 503 kub millimetr həcmində suvarma kanalları lildən təmizlənib. Hidrotexniki qurğular təmir olunub və bu proses davam edir. Bizdə əsasən suvarma öz axı ilə suvarmadan təşkil olmuşdur. Bundan başqa suvarma suyu ilə təmin oluna bilməyən ərazilərdə 22 nasos stansiyamız var və bunlar da 5000-dən artıq hektar ərazinin su təminatını ödəyir. Hal-hazırda ətrafında dayandığımız Qaraqaşlı nasos stansiyası Müsəlli və Qaraqaşlı kəndlərində 800 hektar sahənin su təminatını ödəyir. Suvarma işinin düzgün təşkili kənd təsərrüfatında mühüm amildir. Elə bu baxımdan suvarılan torpaqların su təminatının yaxşılaşdırılması əkin sahələrində məhsuldarlığın da artmasına xidmət edir. Mənsur Həsənov, Sahib Nağıyev, Səmaya Quliyeva, Xəbərlər. Çəltikçilik, quşçuluq və balıqçılıq arasında hansısa əlaqə görürsünüzmü? Ölkəmizdə ilk dəfə Lənkəranda yeni üsulla çəltik əkini sınaqdan keçiriləcək və bu üç sahənin əlaqəsindən də istifadə ediləcək. Bu üsul barədə daha ətraflı növbət sujetdə. Bu il Lənkəranda 9 hektar sahədə çəltik əkini 5000 tona yaxın məhsul istehsalı proqnozlaşdırılır. Artıq əkinə də başlanılıb. Bölgə üçün daha münasib olduğundan klassik əkin növü olan ştil üsulundan istifadə edilir. Bu zaman ştillər bol sulu sahəyə cərgə ilə köçürülür. Çəltiyin çox su tələb edən bitki olduğunu nəzərə alan fermerlər Xanbulançay su dərəcəsindən əraziyə çəkilən kollektorlar vasitəsilə kifayət qədər su ehtiyatı toplayıblar. Amma suyun çəltik üçün həyati əhəmiyyəti olsa da bəzi problemlər də yaranır. Ştillər 2-3 ay su altında qaldığından sahələrdə bataqlaşma gedir. Belə yerlərdə metan qazı əmələ gəldiyindən bitkilərin kökü normal inkişaf edə bilmir. Aqrotehniki qulluq hesabına bu prosesə maneçilik törətmək mümkündür. Amma bu il problemi aradan qaldırmaq üçün fərqli bir üsuldan istifadə ediləcək. Çəltik sahələrinə ördək və xüsusi balıqlar buraxılacaq. Bu üsulla sahələr həm alıq otlarından, həm zərər vericilərdən, həm də metan qazından təmizlənəcək. Yəni, həm quşçuluq və balıqçılıq, həm də çəltikçilik inkişaf etmiş olacaq. Bu üsul həm də ekoloji cəhətdən təmiz məhsul istehsalı baxımından da səmərəlidir. Çəltikçiliyin inkişaf etməsi bütün digər sahələrdir. Quşçuluq olsun, heyvandarlıq olsun, ev quşları olsun, flora faunanın ümumiyyətlə inkişaf etməsinə çox müsbət təsir göstərir. Ona görə də biz nəzərdə tutmuşuq ki, təsərrüfatımızda həmçində ördəkçilik təsərrüfatını yaradır, yəni ki, çəltiklə birgə. Yəni, bunun üçün xırda ördəklərin inkubatorlardan danışılıb götürüləcək. Onlar əkindən sonra, sahalar əkindikdən sonra, yəni müəyyən inkişaf dövründən sonra, yəni bitkilərin boyu haradasa 20-25 santına çatandan sonra biz həmin xırda ördə balalarını, yəni ləklərə buraxacaq, müəyyən sahib qrup şəkilində. Onlar orada həm qidalanacaqlar, həm orada yəni bildiyiniz kimi ördəyin öz qidalanma tərzi vardır. Həm yəni torpağı qarışdırmaqla, yəni bayaq dedim metan qazların oradan xaric olmasına köməkləcək. Bu üsul ölkəmizdə ilk dəfə tətbiq edilsə də Yaponiya, Çin, İran kimi klassik çəltikçilik ölkələrində çoxdan istifadə edilir. Bir çox ölkələrdə artıq sınaqdan keçirilmiş, yəni istər Çin olsun, Yaponiya olsun, yəni klassik çəltik becərən ölkələrdə bu iş uğurla həyata keçirilmişdir. Yəni çəltik bu balıq növləri ki, bax karp tipli balıqlar ki var, bunlar əsasən 4 növdülər, yəni bunlar bir-birini tamamlayırlar əslində, yəni bunların əslində 4-ü də olmalıdır. Çünki bunların bir qismi torpağın lehmən, yəni ki, dərinliklərinə məsələn baş vurmaqla, onlar eşələməklə qarışdırır, oradakı mikroorqanizmləri qidalanmaq məqsədinə. Bu da çəltik sahasında, yəni bildiyiniz ki, bataqlıq saha olduğuna görə orada metan qazı çox toplanır. Metan qazının normadan çox olması da kök sisteminin inkişafına mənfi təsir edir. Bu artıq o mənfi qazları oradan çıxartmaya kömək edir. Yəni sanki kultivasiya gedir. Bir qismi fitonsitlərlə qidalanır orada. Bir qismi onların ifrazatı ilə, bir müəyyən xırda alaq otları ilə qidalanır. Yəni bunlar hər hansı 4-4-ü 4 forma növ bir-birini tamamlayırlar. Lənkəranda çəltikçilik əsasən Girədəni, Viravul, Ürgə, Siyavur, Hirkan, Xolmili, Şıxəkəran, Mamusta, Separadi və digər kəndlərdə inkişaf etdirilir. Əkin sahələri ildənində genişlənir. Yerli klassik sortlarla yanaşı məhsuldar sortlara da üstünlük verilir. Əsasən Sədri, Haşimi, Akulə çəltik növləri yetişdirilir. Pərvanə Nəhmət qızı, Rövşən Məmmədov, Lalə Quliyeva, Ruslan Həsənov, Xəbərlər. Vietnam Sosialist Respublikasının